Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar, müzakirə saatında xoş gördük hər birinizi. Sizin də mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı təhlükəsizlik üzrə ekspert İlham İsmayıldır. İlham bəylə ölkə gündəmini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. İlham bəy, xoş gəlmiş. Xoş gördük. İlham bəy, ölkədə növbədən kənar parlament seçkiləri qərarı verildi. Amma bu məsələyə toxunmazdan əvvəl sosial şəbəkədə rastıma çıxan bir informasiyanı dəqiqləşdirmək istəyirdim sizdən. Rusiyalı politoloqlarda belə bir fikir formalaşıb ki, Azərbaycanda gedən bu son proseslər ona gətirib çıxardacaq ki, Azərbaycanla Ermənistan arasında sülh bağlanacaq. Bəli. Politoloqlara keçməkdən əvvəl onu deyim ki, biz seçki hazırlaşırıq. Paralel olaraq ermənilər də seçkiyası hazırlaşır. Yəni, söhbət Dağlıq Qarabağdakı separatçı ermənilərdən gedir, separatçı rejimdən gedir. Biz fevralın 9-una təyin eləmişik seçkiləri. Separatçılar isə martın 31-inə. Martın 31-i bizim üçün aydın məsələdir ki, hansı gündür. Azərbaycanlıların soyqırımı günü kimi qeyd olunur. 102 il keçibdir o soyqırımdan, 102 il keçibdir. 2020-ci ildir və bu 2020-ci ildə bizə 102 ildən sonra indi də bir mənəvi soyqırım yaşatmaq istəyirlər. Yəni ki, məhz həmən günə elə belə salmayıblar. Həftənin ikinci günüdür. Yəni deyəsən, bunu görmüşük də, yəni ki, bəli, xoşlayırlar. Bunu saldılar. Mən istəyirəm birinci bunu vurğulayaq ki, paralel şəkildə hər iki tərəf seçki hazırlaşır. Biz seçkiyə mane ola bilərikmi, misal üçün? Mən deyirəm ki, biz onların seçkisinə mane ola bilərik. Yalnız neçə illərdir ki, artıq növbəti dəfə sadəcə çıxıb demək ki, biz bu seçkiləri tanımırıq, biz seçkiləri o qədər deyək ki, tanımırıq. Onlar davam edirlər və yeri gəlmişkən özlərinin prezidentliyə namizədlər də, belə ideal namizədlərdən biri, indiki qondarma rejimin xarici işlər naziri Masis İsmailiyandır. Masis İsmailiyan dünən müsahibə veribdir, xüsusi olaraq müsahibə verib ki, mən geri çəkilmirəm, mən davam edirəm və çox demokratik, rahat, ədalətli yeni artsaq quracaq. Onlar dünyaya bunu səsləndirəcək. Biz də deyəcəyik ki, biz bunu tanımırıq. Ermənilər məskunlaşmanı davam elətdirəcəklər, yaşayış evləri tikəcəklər, məişət obyektləri tikəcəklər. Biz yenə də baxacaq. Halbuki bunların hamısının qarşısını almaq mümkündür. Ən azı martın 30-unda elə şərait yaratmaq olar ki, məsələlər baş tutmasın. Həqiqətən də baş tutmasın. Həm bizim belə deyək ki, iradəmizdən çox şey asılıdır. Bu məsələnin bir tərəfi, ikincisi Rus politoloqlarına gəlir. Sözün həqiqi mənasında biz aydındır da Rusiya politoloqları zaman-zaman heç vaxt bir mənalı şəkildə bizim yanımızda olduqları olmayıbdır ki, deyəsən ki, Qarabağ məsələsində, ümumiyyətlə başqa məsələlərdə də ki, bizə həmişə biraz ögey münasibət bəsləyiblər. Düzdür, Paşinyan hakimiyyətindən sonra biraz o ritorikaları dəyişibdir, daha çox Ermənistan mətbuatında, üzr istəyirəm, Rusiya mətbuatında Paşinyan hakimiyyətini, Ermənistanı yox, Paşinyan hakimiyyətini tənqid edirlər. Bizə də xüsusi bir sıcaqlıq göstərməsələr də münasibət bildirirlər. Bakıda, elə beləcə də deyirlər, Bakıdakı son dəyişikliklər, son siyasi dəyişikliklər, o ümid, əvvəlcə deyirlər ki, üzr istəyirəm, buna keçməmişdən əvvəl, Bakı hərbi yolla, yəni söhbət gedir Stanislav Tarasovdan. O Stanislav Tarasov ki, Stanislav Tarasov demək olar ki, işi gücü ancaq məsələn o Qafqaz məsələləri üzrə, yəni mütəxəssisdir. Ona görə də hər həftə bizdən yazı yazır. Məsəl üçün keçən həftə yazmışdı. Keçən həftə bir 10 gün bundan əvvəl yazmışdı ki, birinci vitse prezidentə Moskva səfəri ilə bağlı çox tərifli bir şeylər yazmışdı ki, belədir, bu cürdür, çox yaxşıdır bu, budur. Amma Qarabağ məsələsində bir qram da toxunmamışdı. Yəni ki, Qarabağ məsələsi necə olacaqdı bu səfərlərdən sonra? Yox. Amma dünənləri, misal üçün, Newsam saytına ermənilərin müsahibə verir. Və müsahibə dedik ki, Bakının Qarabağı müharibə yolu ilə azad etməyini, fürsətini əldən itirib. Bakı dalana dirənib. Çıxış yolu, indiki Bakıda baş verən siyasi dəyişikliklər ola bilər. İndi bu siyasi dəyişikliklər gərginliyi azalda bilər.
barış ssenariləri yazıla bilər, olduğu kimi deyirəm, barış ssenariləri. Barış ssenarilərinin mahiyyətini aşmadan, elə deyək ki, barış ssenariləri yazıla və bu gərginliyi azalda bilər. Bütün bunlar hamısı da erməni jurnalisti bunu təsdiq edir ki, çox yaxşı olar bunlar. Belə çıxır ki, Bakıdakı siyasi dəyişikliklərin başında bir siyasi hadisə kimi parlament seçkiləri gəlir, bilir. Biz aydındır, kadr dəyişiklikləri baş verdi, bu kadr dəyişiklikləri getdi, bu aydın məsələdir. Elə bir ciddi məsələlər var düzdür ortalıqda, amma parlament seçkiləri qədər deyil, ciddi deyil. Çünki bu faktiki böyük bir işdir. Ölkənin qanunverici orqanı formalaşır və belə çıxır ki, Rusiyanın siyasətini, biləsiniz ki, bu adamlar Rusiya öz politoloq fərdi mövqeylərini demirlər, Rusiya dövlətinin sözçüləridirlər. Kazimirovda, Zatulində, o cümlədən Tarasovda. Deyir ki, yəni ki, elə bir parlament formalaşa bilər ki, o barış ssenarilərini yazan bir parlament formalaşa bilər. O parlament formalaşacaqsa, belə çıxır ki, o barış ssenarisi bizim dillə tərcümə eləyəndə adı təslimçilikdir. Mən belə fikirləşirəm və çox həyəcanlıdır. Biz çox Qarabağ məsələsində deyərdim ki, dalana yox, sadəcə olaraq çox təhlükəli bir mərhəliyə dirənmişik. 30 ildə onsuz da torpağımız işğal olunubdur, amma onun həlli istiqamətində hiss olunur ki, biz təhlükəli bir mərhəliyə qədəm qoyuruq. Və bilmirəm, burada 5-ci kolonun rolu da olacaqdır, belə çəkib parlamentin formalaşmasında onda. Başqa təhlükəli məqamlar da ola bilər. Mən hesab, zaman bizim xeyrimizdə işləmir, uzandıqca bizim xeyrimiz işləmir. Mən çox istəyərdim ki, zamanın bizim xeyrimizdə işləyəcək yeni bir siyasət başlansın. O islahat ki deyirik, o islahat ilk növbədə bu millətin bir nömrəli problemindən başlamalıdır, Qarabağ problemindən başlamalıdır. Yeni diplomatik və hərbi müstəvidə yeni siyasət qurulmalıdır. İlham bəy, birinci vitse-prezidentin səfərinə toxundunuz. Növbəti sualım onunla bağlıdır. Necə düşünürsünüz? Birinci vitse-prezident Moskvaya səfər edir, yüksək səviyyədə qarşılanır. Ardınca ölkə başçısı Putinin nömrə bir lider olduğunu və Rusiyanın nömrə bir dövlət olduğu haqda çıxış edir və eyni zamanda Rusiya meyilli kadrların vəzifədən uzaqlaşdırılmasını da görürük biz. Sizcə bu uzaqlaşdırmalar Azərbaycan üçün hansısa bir təhlükə mənbəyi ola bilərmi? Yəni, o Rusiya meyilli kadrların uzaqlaşdırılması bu faktdır. Yəni ki, bu çoxdandan istənilən, yəni əvvələn deyək ki, bu hakimiyyət daxili prosesdir. Yəni ki, hakimiyyət daxili siyasi prosesdir. Bunun Azərbaycan dövlətçiliyinə, Azərbaycan ölkəsinə, Azərbaycan dövlətinə nə dərəcədə xeyri, müsbət dərəcədə olacaq da deyə bilmərik bunu. Hər halda biz çalışırıq ki, istəyərik ki, müsbət meyillər çoxalsın. O ki, qaldı siz dediyiniz ki, onu yəni ki, o səfərdə deyilən budur ki, heç narahatçılıq əsas yoxdur. Yəni, kimsə gedirsə, o demək deyil ki, bu da Rusiyanın mövqeyləri zəifləyəcək və Rusiyanın mövqeylərinin möhkəmlənməsi üçün də çoxlu dəlillər, statlar təhsildən tutmuş, orta məktəblərdən tutmuş, başqa-başqa nüanslara qədər hamısı sayıldı və hamısı Rusiyanın istədiyi ürəyindən keçən məsələlərdir ki, onu postsovet məkanındakı başqa respublikalarda görmür, faktiki olaraq daha çox biz də görür. Cənubi Qafqazda isə biz bütün və hər iki respublikadan, yəni həm Ermənistandan, həm Gürcüstandan bu məsələlərdə, yəni ki, Rusiyanın mövqeyini qoruyan məsələlərdə öndəyik. Ona görə də o səfərin mahiyyəti məncə elə o idi ki, Rusiyanın mövqeyləri, mənafiyi, maraqları Azərbaycanda qorunacaq. Yəni, burada bir məqam da var ki, çoxları düşünür ki, prezidentin çıxışında Avropa inteqrasiyanın əleyhinə olub və bəzi məqamlar da orada xüsusilə vurulur və çoxları düşünür ki, bu artıq Rusiya tərəfə meyillilik faktını qoyur ortalığa. Amma həm də eyni zamanda belə bir təhlükə siqnalları gəlir ki, əgər Rusiya meyilli siyasət yeridirsə, Rusiyanın burada digər maraqları önə çıxacaq və o hətta sərhədlərin belə onun tərəfindən qorunması məsələsini ortalığa qoyacaq. Ümumiyyətlə, bu xəttin özü çox təhlükəlidir. Yəni, Avropaya inteqrasiyadan imtina eləmək. Avropadan inteqrasiya eləmək, Avropa dəyərlərindən inteqrasiya imtina eləmək deməkdir. Avropa dəyərlərini isə çox təəssüf ki, yalnız çox xırda detallarda görürlər. Hansısa, bilirsiniz nətərdir, çox zəif bir kütləyə, daha doğrusu kütlə səviyyəsinə hesablanmış bir məsələdir ki, yəni ki, arvad-kişi münasibətləri və s. Avropanın dəyərləri dünyanın dəyərləridir, yəni bəşəri dəyərlərdir. İnsan haqlarından tutmuş normal seçkilər, insanın bir nömrəli, belə deyək ki, əsas prinsip olduğunu ortaya qoyan bir məsələdir. O ki, qaldı sizin növbəti təhlükə isə sözün həqqi mənasında elə bu həm Rusiya jesti və
Ən təhlükəli məqam siz deyək kimi Rusiya qoşunlarının yerləşdirilməsidir. Siz özü bilirsiniz, Qarabağ danışıqlarında faktiki olaraq indi ortada heç bir sənəd yoxdur. Əgər zamanında Budapeşt sammiti, lap axırıncı da Madrid prinsipləri, yeniləşən Madrid prinsipləri və bu Madrid prinsipləri son anda Kazanda belə deyək ki, müzakirəsindən sonra heç bir müzakirə olunmayıb. Ortaqda heç bir sənəd olmayıbdır ki, o sənədlə müzakirə olunsun. Rusiya nə istəyir? Çox qəribədir, burada belə bir nüans var. Amerika və Qərb, o söylədiyimiz Qərb, deyir ki, 7 rayon qayıtmalıdır. Rusiya isə deyir ki, yox, 5 rayon qayıtmalıdır. Biz o Amerikanın tərəfində dayanmırıq ki, bizə 7 rayon qayıtmasını təkidlə deyir. Amma Rusiyanın mövqeyini dəfələrlə bizim mətbuatda görürsünüz, həmişə yazılır ki, Rusiya 5 rayon qaytarır, Rusiya 2 rayon qaytarır, Rusiya 5+2 eləyəcəkdir. Bütün bunların hamısı. Ortada nədən gedir söhbət? Rusiya qoşunlarını Dağ Qarabağla Naran Qarabağ arasında yerləşdirmək istəyir. Ermənistan Azərbaycan sərhədində yoxdur. Məhz Dağ Qarabağla Naran Qarabağ arasında yer. Siz bilirsiniz onda nə deməkdir ki, bizim qoşunlar az qalonda gərək Kürdən də bu tərəfdə dayana. Yəni ki, ən azı bir 25-50 kilometr məsafə deyəcəklər ki, onda dayana. Bu isə bizim üçün bilirsiniz, fəlakət, həqiqətən, dövlətçiliyimiz üçün fəlakət. Buna çalışırlar. Bu ən təhlükəli tərəf elə budur ki, gəlsinlər. Biz bilirsiniz necə, bir var ki, Azərbaycanın ərazi bütövlüyü təmin olunur. Dağlıq Qarabağ məsələsi, mücrim münaqişəsi həll olunur, çözülür, status verilir və burada qarant rolunu oynayan qoşunlar sülh məramlı qüvvələr yerləşdirir. Bu, başqa məsələdir. Bir də var ki, Dağ Qarabağla Naran Qarabağ arasında bizə güya ki, hansısa 5 rayon qaytarılır, iş qaytaran da yoxdur onsuz da. Çünki axırıncı Bratislava çıxışında Mnatsakaynyan nə dedi? Dedi ki, Azərbaycan yurisdiksiyasından, konstitusiyasından Qarabağ probleminin, Arsaq probleminin həllini bizə məhdudiyyətlər qoya bilməzsiniz. Bu məhdudiyyətlər olmayacaq, biz özümüz həll eləyəcəyik. O ki, qaldı ətrafdakı zolaq, o bizim təhlükəsiz zolağımızdır. Arsaqın təhlükəsizliyi öndə olan məsələdir. Yəni, 26 ildən sonra, yəni atəşkəsindən 26 il sonra Ermənistan bir daha dedi ki, mən sizə torpaq qaytarası deyiləm. Yəni, bu yolunu, bu sülh danışıqlarının qaytarası deyiləm. Düzdür, bizim Xarici İşlər Nazirinin də çıxışı, normal çıxışı idi. Yəni, Azərbaycanın ərazi bütövlüyü məsələsi qoyulmuşdu ortalığa. Mənə elə gəlir ki, artıq tamam yeni bir siyasət başlanmalıdır. Sərt siyasət yeridilməlidir, çevik siyasət yeridilməlidir. Belə bir misal var da ki, yumşaq danışığın olsun, amma sərt dəyənəyin də lazımdır. Bizim diplomatiya ilə hərbi bir-birini tamamlayan siyasət yeritməlidir. Bir-birini tamamlayan. Belə olduqda sözün həqiqi mənasında deyərdik ki, Qarabağ siyasətində islahat başlayıbdır. İlham bəy, ani parlamentin buraxılması və parlament seçkilərinin gedilməsi, növbədən kənar parlament seçkilərinin gedilməsi xəbəri yayıldı və bu qərar qəbul olundu. Belə bir sual çıxır ortalığa ki, Ramiz Mehdiyev, siz Ramiz Mehdiyev faktoru olmadan formalaşan parlament hansı əsaslarla, hansı təsirlərlə təşkil olunacaq? Çünki burada çox insanların fikri odur ki, yenə də demokratik seçkilər barəsində danışmağa belə dəyməz. O son cümlənizdən başlayayım ki, hiss olunur ki, danışmağa dəyməz. İkincisi də ki, Ramiz Mehdiyevin formalaşdırdığı deyirsiniz də parlamentdə. Bu gözümüzün qarşısında olub da bu parlamentdə. Yəni ki, əgər hesab eləyək ki, elə indiki dövlət başçısının hakimiyyətindən bəri də, yəni ki, 2003-dən sonra, 2005, 2010, 2015, ən azı 3 çağırış məsələsi var da, hamımızın gözü qarşısındadır. Biz bayaqdan Qarabağdan danışırıq da, əzim, elə deyil, 18 ildə o parlament bir dəfə Qarabağ məsələsini müzakirə eləməyib. Axırıncı dəfə 2001-ci ildə mərhum prezident Heydər Əliyevin dövründə müzakirə eləyib, geniş müzakirə olub, yalnız Qarabağ məsələsi müzakirə olunub. 18 ildə millət vəkilləri deyilənlər, həmən o dediyiniz kimi, misal üçün, Mehdiyevin formalaşdırdığı, bu ölkənin niyə bir nömrəli problemini müzakirə eləməyiblər? Əgər sualınızın arxasını deyirəm ki, mən ümid var ki, məndəki nəsə yaxşı ola, amma bir tərəfdən də qorxu var. Qorxunu əvvəlcədən dedim. Elə bir parlament formalaşdıralar ki, əvvələn formalaşdıranda demokratik seçki ilə yox, yenə də bir təyinatla, yenə bir siyahı ilə bununla formalaşdıralar və həmən formalaşdıralar bir növ elə 5-ci kolonun üzvləri də yerləşdirilirlər. Sabah da o Rus politologun dediyi ki, barış senariləri hazırlana və o barış senarilərini qanun və qərar şəklində o parlament təsdiqləyə. Qorxu ondan ibarətdir. Biz çox istəyərdik ki, sözün həqiqi mənasında orada millət vəkilləri olsunlar. Özə yenə deyirəm, söhbət Azərbaycanın ərazi bütövlüyündən gedir.
ərazi bütövlüyü bizim qırmızı xəttimizdir. Nə olar, torpaq işğaldadır. Bunu indiki nəsil həyata keçirə bilmirsə, indiki qüvvələr, indiki beynəlxalq situasiyada həyata keçirə bilmirsə, gələcək də keçirə bilər. Erməni də zaman-zaman tarixi situasiyadan yararlanıbdır. İstəyir 18-ci ildə, istəyir SSR-i dağılandırdı. Biz də gözləyək, əsas o qırmızı xətti gözləmək lazımdır və mən hesab edirəm ki, cəmiyyəti möhkəmlətmək lazımdır o istiqamətdə ki, cəmiyyət və hər kəs bilsin ki, əgər kimsə fikirləşir ki, təslimçilik olacaqdır ki, onda elə bir cür çıxmasın, elə biri də mən xalq üsyana çağıracaq. Nəinki mən, bütün Azərbaycanı sevənlər hamısı xalq üsyana çağırmalılar ki, Azərbaycan torpaqlarını təslim edirlər kiməsə, harasa. Yəni ki, bu məsələ çox ciddi şəkildə qarşımızda dayanmalıdır. İlham bəy, xatırlayıram, sizlə bu məsələni müzakirə etmişik, amma o vaxt parlament seçkiləri ilə bağlı hələ qərar qəbul olunmamışdı. Məzahir Pənahovun belə bir çıxışı var idi ki, xarici qüvvələr seçkilər yolu ilə Azərbaycana müdaxilə etmək niyyətindədir. İndi faktiki olaraq qərar qəbul olundu. Sizcə bu təhlükəni gözləmək olarmı? Xarici qüvvə deyəndə adam fikirləşir ki, kimi nəzərdə tutur da xarici qüvvələr? Azərbaycanda maraq olan çoxlu qüvvələr var, xarici qüvvələr var. Bizim qonşularımızın maraqları var, Rusiyanın, İranın. Mən kiçik belə deyək də ki, tutaq ki, bizim qonşularımız Gürcüstan, Ermənistan nəzərdə tutmur, Rusiya, İranı. Təbii ki, burada Türkiyənin maraqları da var bir bölgədə. Üstəlik Qərbin, Amerika Birləşmiş Ştatlarının maraqları var. Mən ona görə deyirəm ki, fikirləşsən ki, hansının təsiri olacaqdır. Hiss olunur ki, əgər birbaşa sözdən tutsaq, gitsək, Rusiyanın təsiri daha çoxdur. Bugünlər Rusiyanın təsiri, müdaxiləsi ki, deyir. Rusiyanın müdaxiləsi daha çoxdur və bunu heç gizlətmirlər də. Açıq da deyirlər. Və hətta perspektivdə, nə bilim, spikerin kim olacağına qədər müəyyənləşdiriblər. Mən daha çəkmirəm, demirəm. Bura qədər bilir. Onda hörmətli Məzahir Pənahov çalışsın, o müdaxilənin qarşısını alsın. İllə Qərbin də müdaxiləsinin qarşısını alsın. Amma Qərbin müdaxiləsi nədən ibarətdir? Qərb deyir, kimi istəyirsiniz seçin, amma seçki ilə seçin. Başqa şeyiniz deyəmin, təyin eləməyin. O müdaxilə ondan ibarətdir. İndiyənə qədər Qərbin hər seçkidən sonra bu seçkiləri müşahidə edən Avropa qurumları gəlib nə deyiblər? Deyiblər ki, kim niyə orada olmadı, flankəs niyə orada oturmadı, deyir ki, niyə bu qanunsuzluqlara yol vermişsiniz? Və çox üzr istəyirəm, axırıcı dəfə yazdırdı mı, parlament seçkiləridir ya prezident seçkiləridir, bizim bəzi belə də hökumət tərəfli jurnalistlər hücum çəkdilər onlara faktiki olaraq. Olmaz axı belə. Yəni o müdaxiləni çeşidləməlidir ki, kimin müdaxiləsidir. O müdaxilə Rusiyanın Amerika Birləşmiş Ştatlarındakı seçkilərə müdaxiləsi ki, kiber müdaxiləsi məsələsini deyil. Burada müdaxilə birbaşa təziklə, siyasi təziklədir. Yaxşı olar ki, onun qabarsın, onun da qarşısını almağın bir dənə yolu var. Demokratik seçki keçirmək. Və salam. İlham bəy, oliqarxların siyasi səhnədən vurulub çıxarılması prosesinin şahidi oluruq və belə bir sual çıxır meydana ki, incimiş belə deyək, oliqarxlar dövlətçilik üçün və birinci şəxsin ailəsi üçün hər hansı bir təhlükə mənbəyi ola bilərmi? Heç vaxt. Ola bilməzdir. Çünki o qədər cinayət eləyiblər onlar. O qədər cinayətin içindədirlər. Onlar başlarını salamat götürüb gediblərsə, ona şükür eləyirlər. Hər hansı bir müdaxilə, istəyir gizli, istəyir aşkar müdaxilə, o zaman onların cinayətlərinin təzədən üzə çıxması deməkdir, aşkarlanması deməkdir. Onlar da bunu istəməzlər və üzdə görmüşsünüz ki, indiyənə qədər çıxarılan o dediyiz oliqarxlar. Ümumiyyətlə, o siyasət olduqca səfidi, Azərbaycanda heç nə gətirmədi. Nə gətirəsiydi ki, ölkəni oliqarx idarə etməsini oliqarxlara da tapşırasan, hətta parlamentdə də təmsil olunmaq ki, yəni sənə 5 yer verirəm, get özün üçün dost tanışını yoxdur, 5 deputat da orada onlar seçilsinlər. Bu yanlış və xeyir gətirməyən, ölkənin maraqlarına uyğun olmayan bir siyasət oldu. Oliqarxlar o qədər cinayət işlədiblər ki, özləri də bilirlər o cinayətlərin nədən ibarət olduğunu, maliyyə pul yeyintisindən tutmuş başqa məsələlərə qədər. Ona görə də onlardan, heç vaxt onlardan səs çıxası deyil, heç nə gizli, nə əşkər. Gizli deyəndə bilsin, nəyə nəzər durur. Kimisə maliyyələşdirsinlər, heç o da olmayacaqdır. Bəs belə bir hal baş verə bilərdim ki, o vurulmuş oliqarxların əmlakları geri alınaraq dövlət büdcəsinə ödənilsin. Çünki tez-tez belə bir çağırışlar eşidirik ki, həmin oliqarxlar ölkədən oğurladığı pulları mütləq dövlətə qaytarmalıdır. İnanmayın. Onlar da olmayacaqdır. İndiyənə qədər baş verənlər də göstərir ki, olmur. Ola bilsin ki, gizli şəkildə bəzi şeylər istəyirlər. Çünki o oliqarxların
son məqsədi elə bax o dediyiniz var dövlət olubdur. Onların qırmızı xətti elə var dövlətləridir. O var dövlət onların əlindən alınsa siz dediyiniz o təhlükə yarana bilər. Onlar da biraz ehtiyatla eləyir. Düzdür, hamısına hədiyə eləyəsi deyirlər, bağışlayası deyirlər, bəzi şeyləri alırlar. Və çox kümək hələ də görməmiş ki, dövlətə nəsə gəlib, gəldiyi, o da görsənmir. Ona görə də o təhlükə deyil. Yəni ki, o qırmızı xətti də, oliqarxların qırmızı xətti də keçirməyəcəklər. Hər kəs öz istirahətində, kefində, damağında davam eləyirlər. Və son sualım müxalifət cəmiyyətindən olacaq. Necə düşünürsünüz? Seçkilərlə bağlı ənənəvi müxalifət arasında olan gərginlik, hakimiyyətin planları ilə üst-üstə düşürmü? Vallahi hakimiyyətin planları belə deyək, müxalifət nəyi seçir, nəyin mübahisəsini eləyir? Faktiki olaraq iki pisin davası gedir. Ortada iki pisin. Pis nədir? Seçki gedək, seçki getmir. Getməmək də pisdir, getmək də pisdir. Faktiki ilə şərait yaranıbdır. Amma burada mən tərəzini gözünə qoysam, o iki gözü mübarizə aparmağın tərəfindəyəm. Çünki bilsin nədir? Mən hər iki tərəfə hörmət edirəm, yəni ki, getməyənlər fikirləşir ki, qanunlar dəyişsin. Dəyişməyəcəklər qanunları. Qanunları dəyişdirmək lazımdır, elə deyilmi? Bu tərəf o xətti götürüb ki, qanunları dəyişdirərik, tox ki, mitinqlər vasitəsilə, təzyiq vasitəsilə. O qanunlar demokratik cəmiyyətdə dəyişəcək. Demokratik cəmiyyətdə də heç kəsə gətirib sinidə verəsi döyürlər. Deməli, mübarizə aparmaq lazımdır. Yəni ki, mən tərəzini gözünə qoysam, deyərim ki, ən yaxşı olar ki, demokratik mübarizə uğrunda dəyərlər orada mübarizəni davam etdirmək lazımdır. Bu da bir vasitədir. Getmək də bir vasitədir. Bilə-bilə ki, oyundur, təyinatdır, qeyri-demokratikdir. Amma mübarizə aparmaq lazımdır. Təşəkkür edirəm. Buyurun. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı təhlükəsizlik üzrə ekspert İlham İsmail idi. Sağ olun, salamat qalın.